Sosial mediada yayılan video görüntülərə görə, dünənki zəlzələdən sonra Səngəçaldə Otman Bozda vulkanına yaxın ərazidə qala divarları üzə çıxıb. Aparanın sorğusuna cavab olaraq Mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidmətindən verilən xabərə görə, məlumatın həqiqət olub-olmamasını yoxlamaq üçün hazırda əraziyə mütəxəssis qrupu göndərilib. Əraziyə baxışdan sonra mətbuata əlavə məlumat veriləcək, məlumatda vurğulanıb.